Aziz dostlar, kardeşler, bu da Şuşa. Şuşa küçələrində yeriyirik. Allah bizə bu günü qismət elədi ki, 28-29 ildən sonra bu küçədəyik. Və Azərbaycanlılar bu küçələrdə yürüyür. Qürur verici, fəxr edici bir hadisədir mənim üçün. Gel Heydar, gel. Heydar kaka gel. Bəhdə edim axı, məndən uzaq durma. Şada gəzmək nətərdir. Bax, qardaşla Şuşa küçələrində qanımız, canımız töküldüyü torpaqda gəzirik. Allah xalqımıza, millətimizə qismət eləsin arzusunda olanlar. Amin. Ay Elbisar, haradasan, yoxsan evdə? Vay Səməd! Səməd, ölmüsən? Şükür bizi qovuşdurana, şükür Allaha. Samik, salam Samik, nə tərsən? Əziyyəsən, nə tərdi? Neyə, bura Şuşada. Şükür bu günə. Samik, vətəndən sağ salamlar Samik. Allah qardaşın ruhun şad eləsin, məkanı cənnət olsun. Şükür bu günə. Həsrətin dolduğumuz gözəl torpaq. Gəl, Heydar, gəl, qaqa, gəl. Bu internet bizi bərk qardaşlar. Şükür bura günə, şükür. Hə, Zamik, Allahın da olsun Zamik. Bir, inan, o Füzuli tərəfdən girəndə düz indiyə kimi hönkür-hönkür ağlamışam, Allahın da olsun. Bugünə şükür, bugünə min şükür. Bugünə min şükür, qardaş. Vətən oğlanları, Samik.
Heydar, harada beyanlanma olur? Salam olsun dostlar, kardeşler. Hoş gördük sizi. Azerbaycan'ın gözü olan Şuşa'dan salamlayıram. Şuşa şehirlerinde gezirik. Şükür olsun bugüne ki əskərlərimizin sayəsində Şuşa şehirlerində rahat gezirik, belə deyək. Walmart'ın Şuşa filialı. Gözəldir. Qarşıda da meçid var, meçidə gedirik. Meçidi ziyarət edib. İnşallah Allah qismət eləsə namaz qılacağıq orada. Bugün de kısmetimiz de varmış bak. 5 paşı. Kardeş bu ne kadar ilerdi dede? 3 tane. Sağ ol. Sağ ol. İçinden götürsem yeter 1 manat. 1 manat. İkisi 80 kapı yedir. 3'ü 1.20. 10 kaldı. Ha, biri 40 kapıydı. Tamam. Ne kadar dedi? 3 mal. Çık. Sen bana 25 veriyorsun. Ha, 5 atma yaptım. Tamam, ben de çaltımı ben de niye verdim dersin? Şimdi başka yerde. Ne kadar? Bir daha paşetim. Bin de bana ver bunları bu. Bir daha alabilirim bu paketler. Salam aleyküm. Salam aleyküm. Çek verirler. Uyumuş. Verirler. Bu da Şuşa. Bu da bizim Şuşamız. Ne var ne yok? Ne çekilsin? Kendi kino çekenler gibi. Bu da bizim pekarnımız. Hadi. Senden pamba da gel. Şey. Dinle elime be. Şuşa çöreği ay cevap. Çok sağ ol. Kalanın başlar yanlar. Memur.